Avropada etirazlar səngimək bilmir. Ötən həftə Almaniyada 5 günlük dəmir yolu tətirindən sonra bugündən etibarən hava limanlarında da tətil başladı. Hava limanında işləyən mühafizəçilərin etirazları ilə bağlı bugün yerli vaxt ilə saat 10-dan etibarən Hamburg və Berlin hava limanlarında uçuşlar dayandırılıb. Digər hava limanlarındakı vəziyyət hələlik tam məlum olmasa da bildirilir ki, əgər tətil davam edərsə, təkcə Frankfurtda təxminən 1500 uçuş ləğv edilə bilər. Yerli Həmkarlar İttifaqı yüksək inflyasiyaya görə kompensasiya olaraq Almaniya hava limanlarında 25 mindən çox mühafizəçi üçün saatda əlavə 2 avro 80 sent tələb edir. Bundan başqa dəmir yolu və ictimai nəqliyyat sektorunda da etiraz və tətillər davam edir. Almaniyada maaşların artırılması və iş həftəsinin iş yükünün qısaldılması ilə bağlı aksiyalar səbəbindən qatarların hərəkəti artıq bir neçə dəfə dayandırılıb. Son tətil ötən həftə olmuşdu və bu barədə məlumat da vermişdik. Bu həftənin cümə günündən başlayaraq isə şəhər və rayon ictimai nəqliyyatında tətillərin olacağı xəbəri verilib. Avtobus sürücüləri, tramvay və metro sürücüləri də işlərini dayandıracaqlar. Onların əsas tələbləri isə kollektiv əmək müqaviləsi üzrə danışıqlarda mübahisəli məqamlar və iş yükünün yüngülləşdirilməsidir. Həmkarlar Birliyi deyir ki, ictimai nəqliyyat şirkətlərində kadr çatışmamazlığı səbəbindən iş yükü həddindən artıq ağırdır. Almaniyada artıq bir neçə həftədir davam edən daha bir etiraz aksiyası da ultrasağçı ekstremist partiyaya qarşıdır ki, artıq 2 həftədir Almaniyanın müxtəlif şəhərlərində 300 minə yaxın insanın iştirakı ilə bu partiyanın hakimiyyətə gələ bilmə ehtimalına etiraz edilir. Bugün bundan başqa dünən də əslində xəbər vermişdik ki, Avropanın digər ölkələrində də etirazlar var və davam edir. Fransa və Belçika fermirləri etiraz aksiyalarını hələ də davam etdirirlər. Kənd təsərrüfatı işçilərinin qəzəbi bütün Fransa və Belçikanı bürüyüb. Qəzəbli fermirlər Parisi traktorlarla blokadaya almağı düşünərkən, Belçikalı fermirlər isə Avropa samiti zamanı etirazlarını bildirmək üçün Brüsselə gedəcəklərini açıqlayıblar. Fermerlər etiraz aksiyalarını bütün həftə boyu davam etdirmək niyyətindədirlər.